Ayıq. Allah sənin yenə də can sağlığı versin. Sən dolandığın bu dəmir parçalarıdır. Baxın da bu insan, bu uşağın vəziyyətinə. Ay insanlar, hara baxırsınız? Ay dövlətimiz hara baxır ki, bizim bu uşağımız bu zülümlə bu işə girir. 12 yaşı var bu uşağın. 12 yaşı var, artıq da yox ha, 12. 12 yaşında bunu işlədiyi iş budur, yoxdur işi bunun. Heç iş lazım deyir, buna bunun ailəsində köməkliyə olunmalıdır bu uşağın təhsili. Özü Yevlax rayonunda da belə vəziyyət heç görməmişdik. Xahiş edəm, bütün imkanlı şəxslər, hər kəs izləyib baxsın bu uşağın vəziyyətinə. Yevlax rayonu bu vəziyyətə salıb özünü. İmkansızlıq, kasıblıq, köynə körpü tərəfdə qalsan, qaqaq. Köynə körpü tərəfdə qalsan. Allah sənə yardım eləsin inşallah.